اللهم عجل لوليك الفرج. اللهم صل على محمد وآل محمد. أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين. والصلاة والسلام على سيدنا ونبينا محمد وعلى آله الطيبين الطاهرين. لا سيما بقية الله في الأراضين واللعن الدائم على أعدائهم أجمعين. اللهم عجل لوليك الفرج والعافية والنصر. İslam peygamberinin aziz nefesi Hazreti Hüseyin'in ve onun aile üzvlerinin ve yakınlarının faciəli surette qətlə yetirildiği ve hemçinin peygamber əhl-i beytinin kadınlarının əsir alınarak yad kişilerin arasında müxtəlif şəhərlərdə gəzdirildiyi və onlara qarşı hörmətsizcəsinə davranıldığı Muharrem və Səfər aylarını xalqımız uzun illərdən bəri matəm eləyib və bu günlərdə əza saxlayıblar. Və bununla da İslam peyğəmbərinə və onun şəriətinə özlərinin ehtiramını göstəriblər. Böyük şairimiz Məhəmməd Füzulinin dili ilə desək, Mahi Muharrem oldu, müsərrət haram edir. Matəm bugündə şəriətə bir ehtiram edir. Ki Füzuli Muharrem ayının daxil olması ilə artıq şadlığın haram olmasını deyir. Və bu işin, yəni bu günlərdə matəm saxlamağımızın şəriətimizə, yəni İslam Peyğəmbərinin şəriətinə bir ehtiram olduğunu vurgulayır. Bu da bunu göstərir ki, həmin bu günlərdə matəm saxlamaq bizlərə hardansa və ya son illərdə gəlib çıxmayıb. Bu bizim elə illər öncə də xalqımız tərəfindən şəriətimizə olan bir ehtiramı olub və böyüklərimiz də və şairlər və ya ədiblər də həmin bu günləri matəm biliblər və bu günlərdə İslam Peyğəmbərinə və onun şəriətinə ehtiram göstərərək bu günləri yad saxlayıblar. Lakin hər il olduğu kimi bu ildə müxtəlif şəxslərin ortaya atdığı müxtəlif şübhə və suallar var. Və onlardan biri də bundan ibarətdir ki, bir hadisənin üzərindən illər keçməsinə baxmayaraq o günləri yad saxlamaq, o günləri yad eləyib ağlamaq və matəm qeyd eləmək Qur'an-ı Kerimə ziddir və Qur'an-ı Kerimdə belə bir məlumat yoxdur. Həmçinin İslam dininin şəriətində bu barədə hər hansı bir göstəriş yoxdur. Bu şəxslər bu şübhələri ortaya atırlar və bununla da istəyirlər ki, insanları İmam Hüseyn əleyhissalama əza saxlamaqdan və onu yad eləyib o günləri matəm kimi qeyd eləməkdən saxlasınlar və bu yoldan çəkindirsinlər. Lakin Qur'an-ı Kerimin özünə müraciət eləsək və İslam dininin qaynağı olan İslam Peyğəmbərinin sünnəsinə və həmsinin Əhl-i Beyt əleyhissalamın sözlərinə müraciət edəndə görür ki, bu şəxslərin dediyinin tam əksidir. Bundan əvvəlki müzakirəmizdə Qur'an-ı Kerimdən müəyyən göstərişləri, yəni müəyyən ayələri zikr eləmişdik ki, həmin o ayələr əsasında bu günlərdə matəm saxlamaq və bu günləri yas eləyib İmam Hüseyn əleyhissalamı anmaq və onun əzasını saxlamağı həmin ayələr əsasında biz əsaslandıra bilərdik. Lakin bugünkü müzakirəmizdə də istəyirik ki, Qur'an-ı Kerimdən bir nümunə getirək və ondan sonra İslam Peyğəmbərinin sünnəsinə müraciət edək və İslam Peyğəmbərinin sünnəsinə əlavə Əhl-i Beyt əleyhissalamın bizə olan göstərişlərinə müraciət edək və görək ki, bizim əcdadlarımız və bizim özümüz bu günlərdə yad saxlayarkən Qur'an-ı Kerimə əsaslanırıq, Peyğəmbərin sünnəsinə əsaslanırıq, Əhl-i Beyt əleyhissalamın göstərişlərinə əsaslanırıq ya yox. Qur'an-ı Kerimin özünə müraciət eləyəndə görürük ki, Qur'an-ı Kerim əslində müxtəlif ayələr getirmək olar ki, müxtəlif müzakirələrdə həmin bu ayələr zikr olunub ki, Qur'an-ı Kerim özü müxtəlif peyğəmbərlərin qətlə yetirilməsini yad eləyir və onların faciəli surətdə hətta bəzən öldürülməsi, müəyyən möminlərin belə faciəli surətdə öldürülməsini zikr eləyir. Bu özü bir növdiyə ədəbi dinləndirsək mərsiyədir. Onların müsibətini yad eləməkdir və o ayələri insan həqiqətdə oxuyub düşündükdə istərsəməz onlar üçün kədərlənir. Bu kədərlənməyi də onları bir növdiyə əza saxlamaq sayılır. Lakin müəyyən ayələr var ki, Qur'an-ı Kerimin özündə
Məsələn, Allah Teala Həzrəti Yusuf surəsində, ki bu surənin bir əvvəlində, bir sonunda Allah Teala bizlərə bu ayələrdə, yəni bu surədə zikr elədiyi bir hekayə ki var, bir hadisə ki var, həmin hadisədə bizlər üçün çoxlu ibrətlər olduğu haqqında danışır. Məsələn, Yusuf surəsinin əvvəlində Allah Teala buyurur ki, həqiqətən Yusuf və Yusufun qardaşlarında soruşanlar üçün ibrətlər mövcuddur. Və həmçinin bu hadisə, bu hadisəni danışmadan öncədən Allah Teala'nın buyurduğu bir sözdür. Amma hadisəni danışıb qurtarandan sonra surənin axır hissələrində Allah Teala buyurur ki, həqiqətən onların qissələrində, onların hekayələrində ağıl sahibləri üçün nişanələr var, ağıl sahibləri üçün ibrətlər var. Bu iki dəfə təkid eləməyə Allah Teala bunu göstərir ki, həmin bu surədə olan hekayənin hər bir nöqtəsini ki, Allah Teala xüsusi olaraq vurğulayır, bunların hər birində bizlər üçün bir ibrət var və həmin o ibrətlərdən də biri bir müsibətin üzərindən illərlə, illərin keçməsinə baxmayaraq yenə həmin o müsibəti yad eləyib ağlamaq, göz yaşı tökmək haqqında olan bir nümunədir. Məsələn, Allah Teala bu hadisədə Həzrəti Yusuf əleyhissalamın uşaqlığından danışır və sonradan həmin Həzrəti Yusuf əleyhissalama qardaşları quyuya atırlar və quyuya atdıqdan sonra bir karvan quyunun yanından keçir və Həzrəti Yusufu o quyudan çıxardaraq Misirə aparıb Misirdə bir bazarda satır və Misirin əzizi Həzrəti Yusufu alır və öz yoldaşının yanına getirir və bu uşağı aldığını və ola bilər ki, bu uşağı sonradan özlərinə övlad eləyə biləcəkləri haqqında danışır və bundan sonra üzərindən illər keçir və Həzrəti Yusuf böyüyür, böyüyəndən sonra Həzrəti Yusuf ilə Züleyxa arasında olan məşhur hadisə baş verir və bundan sonra Həzrəti Yusuf həbs edilir və həbsdə bir neçə illər qalır, yəni 7 ildən artıqlaması ilə Həzrəti Yusuf həbsdə qalır və sonradan Misirin hakiminin gördüyü yuxu və o yuxuya yozum üçün Həzrəti Yusufa olan müraciət var və bu müraciət olduqdan sonra Həzrəti Yusuf o yuxunu yozur və yuxu yozduqdan sonra, yuxunun da yozumu bu idi, 7 il bolluq olacaqdı və ondan sonra qıtlıq olacaqdı. Həzrəti Yusuf artıq Misirin xəzinədarı olur və həmin 7 il bolluq baş verir. 7 il bolluqdan sonra artıq quraqlıq baş verdikdən sonra ki, hadisələr bu uzunluqda davam eləyir. Həzrəti Yusuf da əvvəlcədən qardaşlar tərəfindən quyuya atılıb və atalarına da xəbər verilib ki, Yusufu bir qurd yemişdir. Yəni, uşaqlıqda verilən bir məlumat idi. Həzrəti Yaqub da deyirdi ki, mən səbr eləyəcəm. Səbr gözəl şeydir və mən səbr eləyəcəm. Lakin sizin nəfsiniz sizi aldadı və bununla da işarə eləyirdi ki, Həzrəti Yusufun sağ olduğunu bilir. Üzərindən illər keçir Həzrəti Yusufun qardaşları üçün onların yaşadığı məntəqədə də quraqlıq olur. Quraqlıq olduğundan sonra, olduğuna görə müraciət edirlər Misirə. Həzrəti Yusufun yanına daxil olurlar. Qurani Kərimin ayəsi buyurur ki, onlar Yusufu tanımadı. Yusuf onları tanıyırdı. Onlara bir miqdar ehtiyacları olan qədərlə buğda və arpa verir və onlara deyir ki, sizin əlavə bir qardaşınız varmı ya yox? O da deyir, bəli bir qardaşımız var. Ki Həzrəti Benyaminə işarə edirlər və deyirlər ki, atamız onu öz yanından buraxmır, ayırmır. Və Həzrəti Yusuf deyir, növbəti dəfə gəlsəz, qardaşınızı gətirin, əgər gətirməsəz, o zaman sizə hər hansı bir şey verilməyəcək burada. Və sonradan onlar məcbur olurlar növbəti dəfə gələndə, yenə də bu qıtlığa görə məcbur olub gəlirlər və atalarına xahiş edirlər və söz verirlər ki, qardaşlarını onların atalarının yanına qaytaracaqlar, Həzrəti Benyamini də gətirirlər. Və Həzrəti Yusuf həmin hadisədə elə edir ki, Benyamin onun yanında qalır. Və bu qardaşlar qayıdırlar atalarının yanına Həzrəti Yaqubun, ki bu hadisəni qısa olaraq zikr elədik, çünki bu hadisənin, yəni Həzrəti Yusufun uşaqlığından neçə illər keçməsini vurğulamaqdan ötürü bu qədər bir növ deyir ki, bu hadisə haqqında danışdıq. Atalarının yanına qayıdırlar və atalarına deyirlər ki, sənin oğlun Benyamin, yəni oğurluq elədiyi üçün onu həbs ediblər, yəni saxlayıblar Misirdə və onu bizdən qaytarmadılar. Həzrəti Yaqub özü peyğəmbərdir, Həzrəti İbrahimin nəvəsidir, Həzrəti İshaqın oğludur, yəni babası da peyğəmbərdir, atası da peyğəmbərdir. Cavab verir bunlara, deyir, qal bəlsə və lətləkum ənfusukum əmrah. Sizin nəfsiniz sizin bu işi siz üçün gözəlləşdirib. Fasabrun cəmilun. Səbir gözəl bir şeydir. Əsallah ən yəti, yəni bihim cəmiyan. Və ümid edirəm ki, Allah Teala onların hamısını mənə getirəcək, hamısını mənə qaytaracaq. Yəni, həm Benyamini, həm də Yusufu, yenə də illər keçməsinə baxmayaraq, ümidi üzülməyib Həzrəti Yaqubun. İnnəhu huvəl-əlimul-həkim. O, bilən və hikmət sahibidir.
84-cü ayədə Allah Teala bizə ki, həm Yusuf surəsinin əvvəlində və həm də axırında bildirmişdi ki, bu hissədə, bu qissədə, bu hekayədə ağıl sahibləri üçün və yaxud da soruşanlar üçün ibrətlər var. Bu hissənin, bu hekayənin hər bir nöqtəsi haqqında Allah Teala bu sözü deyirdi. Həmin bu hissənin, yəni bu hadisənin bu hissəsi bundan ibarətdir ki, deyir Allah Teala 84-cü ayədə وَتَوَلَّ عَنْهُمْ Həzrəti Yaqub oğlanlarından üst çevirdi və qal və dedi ya əsəfa alə Yusufə vay Yusufə görə heyif Yusufdən bizim dinləndirsək bunu dedi Həzrəti Yusufu yad elədi heyfsləndi və biyəddət aynəhu minəl hüzün və hüzündən kədərdən ağlamaqdan gözlərə ağardı və huvu qədim bir halda ki o hələ yenə də özünü boğmağa çalışırdı həmin bu hüzünü kədərini amma yenə də o qədər ağladı ki gözləri ağardı. Burada Qur'an-ı Kerim'in ayələrini düşünməli. Əfələ yətədəbbərunəl Qur'an. Allah Teala buyurur, məgər onlar Qur'anı düşünmürlərmi? Qur'anın hər bir ayəsi haqqında təfəkkür eləməli. Allah Teala bizə təfəkkürə çağırır. Bizi düşünməyə çağırır. Burada itən, yəni Həzrəti Yusifdən ayrılan bu hissədə Benyamindir. Yəni Həzrəti Yaqubun digər oğludur. Həzrəti Yusif deyil, Həzrəti Yusif illər öncədən itib. Burada bu qardaşlar gəlib, Benyaminin niyə qaytarılmadığı haqqında danışırlar. Yusifi yad eləmirlər. Yusifdən danışmırlar. Amma Həzrəti Yaqub, Həzrəti Yusifi yad eləyir və ağlayır Yusifə görə. İllər keçib bu müsibətinin üzərindən. Müsibət baş verib Həzrəti Yusifin balacalığında, uşaqlığında illər keçməyinə baxmayaraq yad eləyir, ağlayır və Allah Teala buyurur ki, gözləri ağardı ağlamaqdan. Bu birinci hissə. İkinci hissədə 85-ci ayədə Allah Teala buyurur ki, qalu ailəsi Yaquba dedilər. Yaqubun ailəsi Yaquba etiraz edir. Qalu təllah Allaha and olsun. Təftəu təzkuru Yusufə hattə təkunə haradan av təkunə minəl halikin. O qədər Yusufu yad edirsən ki, ya əldən düşəcəksən, ya da həlak olacaqsan. Demirlər, Benyamini yad edirsən sənə hazırda. Yusufin yad edilməyindən danışır və davamiyyəti bildirir. Təllahi təftə u təzkuru Yusufə, yəni o qədər davamlı surətdə Yusufi yad edirsən ki, ya əldən düşəcəksən, ya da həlak olacaqsan. Bu, bunu göstərir ki, Həzrəti Yaqub davamlı surətdə Həzrəti Yusuf itəndən bəri hüzün və kədər içində idi və Yusufu daim o qədər yad edirdi ki, ailəsi etiraz edir ona. Peyğəmbərin ailəsi Peyğəmbərə etiraz edir ki, niyə bu qədər yad edirsən? İndiki şəxslər nə cür ki, etiraz edirlər ki, Həzrəti Hüseyn illər bundan öncə şəhid olub. Niyə indiyə nə qədər bu cür nə özünüzü həlak edirsiniz ona görə? Niyə bu qədər ağlayırsınız? Niyə bu qədər matəm saxlayırsınız onun üçün? Eyni şübhəni, eyni etirazı Həzrəti Yaqubun ailəsi deyir ona. Peyğəmbərin onlara verdiyi cavab nədir? Qal innəmə əşku bəthi və hüznü ilallah. Mənim həmin bu şikayətim və hüznüm Allahadır. Allaha şikayət edirəm bunun üçün. Allahdan şikayət eləmə. Allahdan şikayət eləmək haramdır, amma Allaha şikayət edirəm. Və ələmu min Allah mələ tə'ələmu. Və Allahdan elə şeylə bilirəm ki, siz onu bilmirsiniz. Allah Teala'nın Peyğəmbəri burada o etiraz edənlərdir ki, sizin xəbəriniz yoxdur, siz bilmirsiniz. Və Allahın övliyası olan, Allahın dostu olan, Allahın yer üzərində hüccəti olan Həzrəti Yusifin müsibətinə görə Allahın digər övliyası və digər hüccəti bu qədər ağlayır. O ki, gözləri kör olur, ağarır və ailəsi ona etiraz edir. Və ailəsinin etirazına Allah Teala burada müsbət bir mənada qeyd eləmir. Çünki burada müsbət olan Həzrəti Yaqubdur və Yaqubun elədiyidir. Yaqubun elədiyi hər hansı bir iş səhv olsaydı, Allah Teala bunun arxasında bunu bildirəcəkdi səhv olduğunu. Amma bildirmir və Həzrəti Yaqubun elədiyinin doğru və düzgün olduğu anlaşılır Qur'an-ı Kerimdən. Ona niyə matəm saxlayırsan, niyə yas saxlayırsan deyə etiraz eləyənlər ki var, onların elədiyi səhv hərəkəti idi, səhv sözü idi ki, peyğəmbərlərinə də etiraz edirdilər buna görə. Bu ayələr bunu göstərir ki, demək, illər də keçmiş olsa bir müsibətin üzərinə yenə də o müsibəti diri saxlamaq lazımdır. Çünki Allah övliyasının başına bir müsibət gəlib, ona zülm olunub. Ona zülm olunduğu üçün onu yad eləmək, ona ağlamaq, hətta göz kör olana qədər ağlamaq icazəlidir. Və bu, Allahın peyğəmbərlərinin gördüyü işdir. Və bu, Qur'an-ı Kerimin bizə ibrət olaraq göstərdiyi bir hadisədir.
Kimsə deyir ki, yox, bu yaz saxlamaq və yaxud da matəm saxlamaq Qurani Kərimdə yoxdur. Həmin bu ayələri inkar edir həmin şəxslər. Görürsən, Qurani Kərimin bu ayələrinə etiqad bəsləyirlər, inanırlar ya yox. Həmin bu etirazı eləyənlər, bu İmam Hüseyn əleyhissalama əza saxlayanlara etiraz eləyən şəxslər. Bu, Qurani Kərimdən bir nümunədir. Ki, bir müsibətin üzərindən illər də keçməyinə baxmayaraq, çünki Allah övliyasının başına bir müsibət getirilib, bir zülüm getirilib, həmin o zülüm də aradan qaldırılmayıb, o zülüm aradan qaldırılmayıb və bu Peyğəmbər də həmin o zülmü yad eləyir. Ağlayır ona görə. Və gözləri kör olur bu Peyğəmbərə. Və hətta ailəsi etiraz edir ki, sən həlak olacaqsan. Bu isə demir ki, yox, mən həlak olmaram, o zülmə də ağlama. Heç vaxt belə bir söz demir Həzrəti Yaqub. Qəbul edir həmin o sözü. Sadəcə deyir ki, mənim bu elədiyim Allaha olan şikayətimdir. Həmin bu zülmdən Allaha şikayət edirəm. Allahın övliyasının, Allahın hüccətinin başına getirilmiş bu zülmdən. İmam Hüseyn əleyhissalamı da illər keçdikdən sonra ağlayan şəxslər də eyni ilə Həzrəti Yaqub ələ nəbiyinə və alü əleyhissalamın elədiyi işi görürlər. Və Quran-ı Kərimin ibrət almağa bizi çağırdığı bir hadisədən ibrət alırlar. Bu Quran-ı Kərimdən bir nümunədir. Qurani Kərimdən nümunədən əlavə, nə cür ki, bundan əvvəlki müzakirədə dedik ki, İslam dininin yeganə mənbəsi Qurani Kərim sayılmır. İslam dininin bir mənbəsi Qurani Kərimdir, bir mənbəsi Peyğəmbərdir, Peyğəmbərin sünnəsi və bir mənbəsi də Peyğəmbərin əhl-i beytidir. Çünki Peyğəmbər özü buyurur ki, mən sizin arazda iki əmanət qoyub gedirəm. Bunlardan biri Allahın kitabı, biri də mənim əhl-i beytimdir. Bu ikisini qeyd eləməklə hər ikisinin höccət və dəlil və mənbə olduğunu bizə bildirir. Və bundan əlavə bu peyğəmbərin dediyi bir söz peyğəmbərin sözündən əlavə, yəni həmin Səqəleyn hədisindən əlavə Qurani Kərimin də bizə buyurduğu bir söz var. Qurani Kərim buyurur ki: "Əti'ullah və əti'ur rasulu ulil əmri minkum." Allaha itaat edin peyğəmbərə və sizlərdən olan əmr sahiblərinə. Və bundan əvvəlki müzakirəmizdə də haqqında qısa da olsa danışdıq və dedik ki, bu əmr sahiblərinə məqsəd peyğəmbərin əhl-i beytidir. Əhzab surəsi 33-cü ayə əsasında. Demək, Quran-ı Kərim özü də bizə bildirir ki, biz itaət eləyəndə Allaha itaət eləməli, Allaha itaət də Quran-ı Kərimlə olacaq. Quran-ı Kərimin dediklərinə əməllə olacaq və həmçinin Peyğəmbərə də itaət eləməliyik. Bu da Peyğəmbərin sünnəsi ilə olacaq və həmçinin bizlərdən olan əmr sahiblərinə. O ki, bəziləri deyir ki, burada sizlərdən olan əmr sahibidir, bu onu bildirirkən bizim aramızdan olan bir nəfər, məsələn, hakim və s. nəzərdə tutur, xeyr. Qurani Kərim Peyğəmbər üçün də dəfələrlə buyurur ki, onların içindən bir Peyğəmbər biz təyin elədik. İnsanların içindən bir Peyğəmbər seçdik. Yəni, Peyğəmbər də bizdən sayılır, bizdən olan bir Peyğəmbəri seçib Allah da Allah, Qurani Kərimin ayələrinin əsası. Demək, bu üçü əsasında biz hökm eləməli. Qurani Kərim, bundan əvvəlki müzakirəmizdə dediyimiz ayələrlə və həmçinin Həzrəti Yusufun hekayəsində Həzrəti Yaqubun Həzrəti Yusuf üçün ağlamasını bizə ibrət olaraq göstərməsi ilə bizə bunu bildirdi ki, bir müsibətdən Allah övliyasının başına getirilmiş zülmə görə illər də keçsə matəm saxlamaq və ona ağlamaq elə Qurani Kərimin öz göstərişidir. Amma bundan əlavə Peyğəmbərin sünnəsinə müraciət eləsək. Peyğəmbərin sünnəsini bu cür nə desək, əslində iki dənə yol var. Yəni, müsəlmanlar arasında iki yol iddia olunur. Bir iddia Əhl-i Beyt tərəfdarlardır və bunlar deyirlər ki, Peyğəmbərin sünnəsini yalnız Peyğəmbərin Əhl-i Beytindən götürəcəyik. Və təbii ki, Peyğəmbərin səhabələrindən həmin o səhabələr ki, Əhl-i Beytə tabi olublar. Nəinki Əhl-i Beytlə döyüşən, nəinki Həzrət Əliyə qarşı müharibə eləyib, Cəməl döyüşündə ona qarşı döyüşmüş şəxslər və yaxud da Siffeyn döyüşündə ona qarşı döyüşmüş şəxslər. Peyğəmbərin sünnəsini, Peyğəmbərin Əliyə tabi olmaq barəsində olan göstərişlərini, Peyğəmbərin Əliyə məhəbbət bəsləmək barəsində göstərişlərini ayaq altına alan şəxslərin bir növ deyil, nəqli ilə Peyğəmbərin sünnəsini biz götürməyəcəyik. Çünki onlar öz əməlləri ilə Peyğəmbərin sünnəsini təhrif edən şəxslərdir. Biz onlardan təbii ki, sünnə götürə bilmərik. Biz sünnə götürəndə Peyğəmbərin Əhl-i Beytindən götürməliyik həmin o Peyğəmbərin sünnəsini. Peyğəmbərin Əhl-i Beyti bizə çatdırır ki, Peyğəmbər həqiqi sünnəsi nəzürdür. Amma digərləri bunu təhrif ediblər. Amma bununla yanaşı həmin o digərlərinin nəql elədiyi sünnəyə də əgər baxsaq, görəcək ki, yəni Əhl-i Beyt vasitəsilə Peyğəmbərin sünnəsi ki, bizə gəlib çatıb, burada İmam Hüseyn əleyhissalama yas saxlamaqla bağlı olan hədislər həddən artıq çoxdur. O ki, bəziləri deyir, bu Peyğəmbərin sünnəsində belə bir şey yoxdur. Və o şəxsdən soruşmaqla Peyğəmbərin sünnəsi deyəndə neyi nəzərdə tutursan? Peyğəmbərin sünnəsi Peyğəmbərin elədiyi işdir.
Peyğəmbərin dediyi sözdür, elədiyi hərəkətdir və təqriri deyanda bir iş olur, Peyğəmbər ona sakit deyanır. Və bu Peyğəmbərin sünnəsini kim nəql edir? Əhl-i beyt ki, Peyğəmbərin əhl-i beytidir. Onların nəql elədiyi sünnədə, Peyğəmbərin sünnəsində göstərişlər var açıq-açıq. Məsələn, İbn-i Qovləveyhin Kamil-i Ziyarət kitabına müraciət edəsiniz, görəcəksiniz həmin o göstərişlər və digər kitablarda Peyğəmbər nə qədər əmr edib ki, Hüseynə ağlayın, Hüseynin yasını saxlayın. Çünki xəbər vermişdi ki, bu hadisə baş verəcək. Ona görə o hadisələrə, o hədislərə biz daxil olmuruq, çünki bu hədislər həddən artıq çoxdur. Bəzilərinin iddia elədiyi kimi deyil ki, Peyğəmbər sünnəsində belə bir şey yoxdur. Həmin o şəxslər o sünnə olaraq dediklərini dediyimiz kimi həmin o şəxslərdən götürüblər ki, məsələn, Peyğəmbərin ömrünün axırlarında Peyğəmbərə iman gətirmiş sayılan Əbu Hüreyrə Peyğəmbərin düz əvvəl vaxtından, yəni Peyğəmbərliyinin düz əvvəlindən ona iman gətirmiş Həzrət Əlidən 10 dəfə artıqlaması ilə hədis nəql edir bunların mənbəsində. Biz təbii ki, həmin o mənbələrə inanmayacaq. Nəcür olur Həzrət Əlidən 10 dəfə artıqlaması ilə hədis nəql edəsin? Bir şəxs ki, Peyğəmbərin ömrünün axırlarını bu adam dərk edib. Peyğəmbərin ömrünün axırlarını bu adam görüb. O sünnənin təhrif olunduğunu biz deyirik. Peyğəmbərin həqiqi sünnəsi Peyğəmbərin əhl-i beyti tərəfindən gəlib bizə satıb. Həmin o sünnə əsasında da bizə göstəriş var Peyğəmbər tərəfindən ki, İmam Hüseynə yas saxlayaq və İmam Hüseynə ağlayaq. Amma lap tutalım ki, bu mövzuda həmin bu şəxslər ki, iddia edirlər, yəni əhl-i sünnənin özünün adını əhl-i sünnə qoymuş şəxslərin, özlərinin qəbul elədiyi mənbələr ki, mövcuddur. Həmin o mənbələrə də biz müraciət eləndə görürük, o mənbələr belə Peyğəmbərin İmam Hüseynə ağladığını və Peyğəmbərin əvvəlcədən İmam Hüseynə başına getiriləcək zülümlər haqqında danışdığını bizə bildirirlər. Məsələn, müəyyən biz müəyyən hədislər deyəcək. Bu hədislər bundan artıqdır. Qeyd eləyəcəyimizlərdən, yəni neçədən ki, hədis qeyd eləmək istəyirik, onlardan daha artıqdır. Sadəcə 1-2 dənəsini təbərrük niyyəti ilə deyirik. Bunlardan biri Əhməd ibn Həmbəlin müsnədində, 1-ci cild 85-ci səhifədə Müsnədül əşərətül mübəşşirinə bil cənnə Cənnətlə müjdələnmiş 10 nəfərin müsnədi hissəsində Müsnədül xuləfə-ər rəşidin onun rəşidi xəlifələr müsnədi hissəsində və min müsnədi Əli ibn Əbi Talib Əli ibn Əbi Talibin müsnədi bölməsində gəlir ki Abdullah ibn Nəci öz atasından, yəni Nəcidən nəql edir ki, Nəci Həzrət Əli ilə bərabər idi və onun bir növdə dəstəmaz suyunu daşıyan bir şəxs idi. Və bunlar Siffeynə doğru gedirdilər, Muaviyə ilə döyüşə gedirdi Həzrət Əli. Bu zaman Fələmmə Hada Neynəva, Neynəvadan keçir. Neynəva həmin o Kərbəlanın adıdır. Neynəvadan kəsəndə fənadə Əli radiyallahu anh. Əli əleyhissalam nida elədi. Dedi ki, əsbir Əbə Abdillah, əsbir Əbə Abdillah bişəttəl fərat. Ey Əbə Abdillah, fəratın sahilində səbirli ol. Ey Əbə Abdillah, səbirli ol. Həzrət Əleyhissalam bu cürlə nida eləyir. Bu zaman Nəci deyir ki, mən dedim ki, və mədə bu sözün mənası nədir? Qal. Əli əleyhissalam deyir ki, dəxəltu ələn nəbi sallallahu aleyhi və səlləm Peyğəmbərin yanına daxil oldum. Təbii ki, burada Peyğəmbərə salavat, bu kitabda gələn surətdə oxudum və bu naqiz salavat üçün Peyğəmbər buyurub ki, mənə salavat deyərkən, ailəmə də salavat deyim. Data yom, yəni bir gün Peyğəmbərin yanına daxil oldum, və aynahu təfidan, Peyğəmbərin gözlərindən göz yaş axırdı. Qultu, mən dedim, ya nəbiyyallah, ey Allahın Peyğəmbəri, əqzəbəkə əhəd, maşə'nu aynəyik, Tafidan, səni bir nəfər əsəbləşdirib, gözündən niyə yaş axır? Qal, Peyğəmbər buyurdu, bəlli qamə min əndi Cibril, Cəbrail əleyhissalam mənim yanımda idi. Cibril qabl, yəni biraz öncə mənim yanımdan qalxdı Cəbrail əleyhissalam. Fəhəddəthəni və mənə xəbər verdi ki, ənəl Hüseyn yuqdəl bişəttəl fərat. Hüseyn fəratın sahilində qətlə etdiriləcək. Qal, fəqalə həlləkə ilə ən əşümmə, ilə ən Üşimməkə min turbəti, istəyirsən onun türbətindən, onun qətlə etdiriləcək torpaqdan sənə iylədim, yəni onu təqdim edim ki, iynəyəsən. Qultu Peyğəmbər, bunu Cəbrail Həzrət Peyğəmbərə deyir. Peyğəmbər deyir ki, nəam, mən dedim, bəli. Fəmədə yədəhu, əlini uzatdı. Fəqabada qabdətə min turab və Kərbəla torpağından getirdi. Fəəətəniyhə və mənə təqdim elədi. Fələm əmlük, əynə, ənfadətə və mən də göz yaşlarıma sahib ola bilmədim. Bu Peyğəmbərdən
nəql olunan hədisdir. Heysəmi, əhlüsündən böyük alimidir. Məcmu-uz-Zəvaiddə 9-cu ildə 190-cı səhifədə hədis haqqında deyir ki, ricaluhu thiqat. Bu hədisin raviləri siqələrdir. Vələm yənfərid Nəcibi hada. Təhsə Nəcib bunu nəql eləmir. Çünki bəzilər Nəcib haqqında hiss bilər ki, müəyyən şübhə ortasında deyir ki, Təhsə Nəcib nəql eləmir. Bu hadisəni nəql eləyən doğru danışan şəxslərdir, siqələrdir. Yəni Heysəmiyə görə bu hədis səhihdir. Və səhihdirsə, demək bu hədis əsasında hökm eləmək olar. Heysəmiyə görə ən azından Əbu Əhlüsünnə alimidir. Və həmçinin Şovkanı özünün Durrus Sahabə fi Menaqibil Qərabə və Sahabə kitabında 235-ci səhifədə deyir ki, İsnaduhu ricaluhu thiqat. Bu hədisin sənədi, yəni sənədində olan şəxslər siqələr, doğru danışanlardır. Bu hədisdə həm Həzrət Əli Kərbəladan keçir, hələ Həzrət Hüseynə bir şey olmayıb. Hələ müsibət də başına gəlməyib, hələ Həzrət Hüseyn həyatdadır. Amma Həzrət Əli Kərbəladan keçir və orada Hüseynin müsibətini yad eləyir. Peyğəmbərin ən azını səhabə, yaxşı imam kimi qəbul eləmişdir. Sonrasında səhabədir bu şəxs, Həzrət Əli. Yad eləyir və ondan soruşanda niyə bunu yad eləyirsən? Peyğəmbərin sünnəsi olduğuna işarə eləyir. Və Həzrət Əli Əleyhissalam deyir ki, çünki Peyğəmbərin yanına daxil olanda bir gün Peyğəmbərin göz yaşları axırdı. Yəni, Hüseynə ağlamaq, onun yasını saxlamaq və ona matəm qurmaq Peyğəmbərin sünnəsidir. Əhl-i sünnənin səhih, ən azından Heysəmi kimi böyük aliminin səhih bildiyi sənəd əsasında. Yaxşı, bu Peyğəmbərin sünnəsidir İmam Hüseynə ağlamaq. Başqa bir, əgər hədisi getirsək, başqa bir hədisdə Hakimi Nisaburi Müstədrəkü Səhihəyində 440-cı səhifədə nəql eləyir və bu hədisin Müslim və Buxarinin şərtlərinə uyğun olaraq səhih olduğunu deyir. Zəhəbi özünün Ət-Təlxis əsəri var. Həmin bir növ deyir ki, Hakimi Nisaburinin Müstədrəki Ələs-Səhihəyin kitabına şərh olaraq yazır və harada ki, onunla müvafiqdir, müvafiqliyini bildirir, müxalif olduğu yerlərdə müxalif olduğunu bildirir. Bu hədisin hökmündə müvafiqdir oynan deyir ki, Buxari və Müslimin şərtlərinə uyğun olaraq səhihdir. Abdullah ibn Vəhəb ibn Zəmə deyir ki, mənə Ümmü Sələmə, Peyğəmbərin həyat yoldaşlarından olan Ümmü Sələmə radiyallahu anhə xəbər verdi ki, Ənna Rasulullah Peyğəmbər ittəcəə zətə leylə lilnub. Bir gün yatmaq üçün uzandı. Bundan sonra fəstəyqədə və huvə xair. Hövünnak halda yuxudan oyandı. Thum məstəcəə fərəqət. Və bundan sonra yenə də Peyğəmbər uzandı, yuxuya getdi. Sonra yenə də hövünnak halda ayağa qalxdı və bu dəfə artıq birincidən daha artıq başqa bir halda idi Peyğəmbər. Sonra yenə də uzandı və yuxudan ayıldı, Ümmü Sələmə nəql eləyir həmin hədisi və Hakim və Zəhəbi, ki, əhlüsünlə böyük alimlərdir, hər iki və Zəhəbi rical alimlərindən sayılır, bu hədisin səhih olduğunu deyir. Həm bir növ deyir Buxari və həm də Müslimin şərtlərinə uyğun. Deyir, Peyğəmbər üçüncü dəfə ayılanda və fiyyədihi turbətun humra yuqabbiluha əlində qırmızı bir torpaq vardı ki, o torpağı öpürdü Peyğəmbər. Bu torpağı öpürdü. Bu torpaq hansı torpaqdır? İndi deyəcək İmam Hüseynin qətlə yetirildiyi torpaq. Yəni, Kərbəla torpağını öpmək Peyğəmbərin sünnəsidir. Peyğəmbər, çünki sünnə nə idi? Peyğəmbərin dediyi söz və ya elədiyi əməl. Peyğəmbərin elədiyi əməldir bu. Və həmin o türbəni öpür, həmin o torpağı öpür. Fəqultu mə hadəhi türbə, ya Rasulallah. Dedim ki, ey Rasulallah, bu nə türbətdir? Qal, Peyğəmbər dedi, əxbərəni Cəbrail aleyhissalatu vesselam. Cəbrail mənə xəbər verdi ki, ənnə hada yuqtəl bə ərdəl əraq lil Hüseyn. Hüseyni işarə elədi və dedi ki, İraq ərasında qətlə yetiriləcək. Və mən Cəbrailə dedim ki, burada Peyğəmbər Cəbraildən istəyir. Ərini türbətəl ərd əlləti yuqtəl biha. Onun qətlə yetiriləcəyi torpağı mənə göstər. Fəhadəhi turbat hobu, o da onun türbətidir. Bu hədisdə həm Hakim və həm də Zəhəbi kimi böyük bir rical alim, əhlüsündən böyük bir rical alim tərəfindən deyilir ki, səhihdir və Peyğəmbər burada İmam Hüseynin qətlə yetirilməsini yad eləyir və hövlünək halda yuxudan ayılır və onun qətlə yetiriləcəyi torpağı öpür. Bu Peyğəmbərin sünnəsi deyə yox. İndi görəsən, özünü əhlüsünnə adlandıran şəxslər ki, öz iddiaları budur ki, Peyğəmbərin sünnəsinə əməl eləyirlər. Onlar Peyğəmbərin bu sünnəsinə əməl eləyirlər. Kərbəla torpağını götürüb öpürlərmi? Və Peyğəmbərin sünnəsi olan İmam Hüseyni ağlamağı onlar yerinə yetirirlər. Axı Peyğəmbər ömründə bir dəfə də olsa bir işi yerinə yetirsə, bu artıq sünnə çevrilir, sünnə olur. Onu yerinə yetirmək savabdır və şəriətdəndir, bidət də sayılmır. Digər bir hədisdə Əhməd ibn Həmbəl öz müsnədində 1-ci cild 242-ci səhifədə
Min Musnad ibn Haşim, Beni Haşim'in Musnad'ında, Musnad Abdullah ibn Abbas, Abdullah ibn Abbas'ın Musnad'ında, Bidayet-i Musnad Abdullah ibn Abbas, ki Abdullah ibn Abbas'ın Musnad'ının əvvəllərində, İbn Abbas'dan nəql edir. Ki, qal, Ra'aytun Nebi sallallahu aleyhi ve sellem fil menam bi nisfin nahar. Peyğəmbəri gün orta çağı yuxuda gördüm. Əşşəəth əqbər ma'ahu qarura fiha damun yəltəqiduha av yətətəbbə' fiha şeyə. Ki, Peyğəmbər üstbaşı toz halında idi və saçı dağınıq halda idi. Və əlində bir şüşə qab var idi, ora qan və ya başqa bir şey toplayırdı. Qal qultu. Peyğəmbərə dedim ki, ya Rasulallah, ma hada, bu nədir bu əlindəki? Qal dəmul Hüseyn və əshabı. Bu, Hüseyn və onun əshabının qanıdır. Ləm əzəl ətətəbbə'uhu mundulyom. Bu günün əvvəlindən həmin bu Hüseyn və Hüseynin yoldaşlarının qanını yığıram. Qalə Ammar, Ammar deyir ki, Ammar nəql edirdi bunu İbn Abbasdan. Fəhəfidnə dəlikəliyom, İbn Abbasın dediyi həmin bu günü yadda saxladıq. Fəvəcədnəhu qutilə dəlikəliyom və bildi ki, Hüseyn həmin gündə qətli yetirilib. Və müstədrəkdə, Hakimin Nisaburi də həmin bu hədisi nəql edir və deyir ki, biz həmin o günü hesabladıq və gördük ki, Hüseynin qətli yetirildiyindən bir gün sonradır. Yəni, həmin Peyğəmbəri gördüyü gün, gündən bir gün əvvəl Hüseyn qətli yetirilib. Hər bir halda bu ki, sonradan hesablamaqları və s. bunu göstərir ki, bu artıq bu yuxu, İbn Abbasın gördüyü bu yuxu sadıq yuxulardan, yəni doğru yuxulardandır. Və İbn Abbas Peyğəmbəri üstbaşı tozlu halda, saçı dağınıq halda görür. Və həmin bu hədisi Hakimin Nisaburi səhih hədislərdən sayır və Vidai özünün fil cami'ə əs-səhih mimma leysə fi səhihəyn, səhihəyində olmayan, yəni Buxari və Müslimin səhihlərində olmayan səhih hədisləri topladığı kitabda 3-cü cild 380-cı səhifədə qeyd edilir, yəni bu hədisi səhih bilir və Zəhəbi də həmin bu hədisi necə Hakimin Nisaburi bunun Müslümin şərtlərinə uyğun olaraq səhih olduğunu deyir. Zəhəbi də özünün ət-təlxisindəki əhlüsünə böyük rical alimlərindəndir Zəhəbi. Bunu Müslümin şərtlərinə uyğun olaraq səhih sayır. Bu hədisdə bunu göstərir ki, həmin o gündə üstbaşı tozlu olmaq və saçı dağınıq olmaq Peyğəmbərin xüsusiyyətlərindəndir. Və hər kim də bunu yerinə yetirsə, çünki başqa bir hədisdə ki, Peyğəmbər də öz dövründə İmam Hüseynə ağlayırdı və Peyğəmbərin sahabəsi həmin bu yuxunu görür və Peyğəmbər bu halda görür. Bu, bunu göstərir ki, demək, həmin o gündə Peyğəmbərə tabi olan şəxslər, Peyğəmbərə sünnəsi ilə gedən şəxslər gərək Hüseyn əleyhissalamı yad eləsinlər və ona ağlasınlar. Çünki ona ağlamaq və matəm saxlamaq, yas saxlamaq İmam Hüseynə Peyğəmbərin sünnəsidir. Hər kim bu işi yerinə yetirmirsə, özünə Peyğəmbərin sünnəsini davam edən şəxs deyə bilməz. Çünki Peyğəmbərin sünnəsini icra eləmir. İndi hal-hazırda görürük ki, özünü Peyğəmbərin sünnəsi ilə getdiyini iddia edən şəxslər Əhl-i Beyt tərəfdarlarına, İmam Hüseynə yas saxlayıb ağladıqlarına görə etiraz edirlər. Halbuki, Əhl-i Beyt tərəfdarlarının elədiyi Peyğəmbərin sünnəsidir. Yəni, özünü Əhl-i Sünnə adlandırıb bu işə etiraz edənlər həqiqətdə adlarına xilaf gedərək Peyğəmbərin sünnəsinə etiraz edirlər. Dediyim kimi, bu elə Peyğəmbərin sünnəsinin təhrif edildiyi bir yerdə olan bəzi həqiqətlərdir ki, Peyğəmbərin dilindən. Amma digər hissələrini də təhrif eləməyə çalışıb, amma Peyğəmbərin həqiqi sünnəsini onun əhl-i beyti vasitəsilə biz öyrənə bilərik. Peyğəmbərin əhl-i beytindən nəql olunan Peyğəmbərin sünnəsi isə bunu bizə göstərir ki, Peyğəmbər İmam Hüseyn əleyhissalama ağlayıb və bizə də göstəriş verib ki, həmin o günlərdə ağlayaq və onu yasını saxlayaq, ona matəm saxlayaq. Bu, Peyğəmbərin sünnəsinə aid olan hissədir. Amma bir də var əhl-i beyt əleyhissalamın özü. Əhl-i Beyt əleyhissalamın bu işə olan nisbəti nəzərdir. Əhl-i Beyt əleyhissalamın bu işə olan nisbətinə baxanda görürük Əhl-i Beyt əleyhissalam İmam Hüseyn əleyhissalama yas saxlayıbmı? Bəli, Əhl-i Beyt əleyhissalam İmam Hüseyn əleyhissalama yas saxlayıb. Həzrət Əli əleyhissalam nəzər ki, hətta Əhlüsünnənin öz mənbələrində səhih mənbə ilə yenə Həzrət Əli Kərbəladan keçərsən İmam Hüseynin müsibətini yad eləyir. Və Peyğəmbərin sünnəsinə əsaslandığını deyir. Əsaslandırır, yəni Peyğəmbərin sünnəsinə öz elədiyini. Lakin Əhl-i Beyt tərəfdarlarının Əhl-i Beyt əleyhissalamdan səhih və mötəbər yolla nəql elədiyinlərində Peyğəmbər
həm Həzrət Əlinin müsibətini ağlayıb, həm xanım Fatimə Zəhranın, həm İmam Həsənin, İmam Hüseynin. Həzrət Əli əleyhissalam da həmçinin, xanım Fatimə Zəhra salamullah əleyha da həmçinin, İmam Həsən, İmam Hüseyn əleyhissalam ağlayıb. Ondan sonra İmam Zeynül Abidin, çünki bunlar da imamdır. Bunlar da həmin o şəxslərdir ki, Allah Taala onlar haqqında deyirdi ki, Allah'a itaat edin, peyğəmbərə itaat edin və sizlər də onların əmr sahiblərinə itaat edin. Bu əmr sahibləri Əhl-i Beytdən ibarət idi. Bu əmr sahibləri 12 dənə imam idi. Biz bu 12 imamın yolu ilə gedirik. Allah'a itaat edin, Qur'an-ı Kerimə əsaslanırıq. Peyğəmbərin sünnəsinə əsaslanır və peyğəmbərin Əhl-i Beytdən o 12 imamı imam bilirik və bunlara da itaat etməyi vacib bilirik. Və bu günlərdə matəm saxlamaq bunların göstərişidir. Bunların göstərişi təbii ki, indi məsələn bunlardan 1-2 dənə nümunəni biz çəkəcəyik ki, imamların İmam Hüseyn əleyhissalam ağlamağı dediyim ki, Həzrət Əli əleyhissalamdan və xanım Fatimə Zəhradan nəzər ki, Xamil-i Ziyarət kitabına müraciət etsə mövcuddur. Müxtəsər olaq 1-2 dənə ki, tam aşkar surətdə imamların nəzər ağlaması və bizə göstəriş verməsi haqqındadır. Məsələn, İmam Zeynül Abidin əleyhissalam ki, İmam Hüseyn əleyhissalamın oğludur və 4-cü imamımızdır. Və imamdırsa, onun da elədiklərinə biz tabi olmalıyıq və onu da bilirik ki, imamlarımız Peyğəmbər sünnəsindən kənara çıxmaz da Peyğəmbər sünnəsini bizə çatdırırlar həm öz sözləri ilə, həm hərəkətləri ilə etdikləri işlərinə və həmçinin təqrirləri ilə. Yəni, biri onların yanında bir iş görəndə, sakit dayananda bu da elə onu imzalamaqdır. Ki, İmam Zeynül Abidin əleyhissalamdan nəql olunur, məsələn, İmam Sadiq əleyhissalam buyurur ki, Ənnə Zeyn, yəni 6-cı imamımız İmam Zeynül Abidin İmam Sadiq, İmam Cəfər Sadiq əleyhissalam öz babası İmam 4-cü imamımız İmam Zeynül Abidin əleyhissalam haqqında danışır və deyir Ənnə Zeynəl Abidin bəka alə əbihi 40 sənə. Zeynül Abidin atasına 40 il ağladı. Gündüzləri oruç tuturdu və gecələri namaz qılırdı. Fə izə hadarəl iftar, iftar vaxtı olduqda caa qulamuhu bi taami. Onun qulu, onun taamına yeməyini gətirirdi, o şərabihi, yəni yeməyini və içməyini gətirirdi, fəyəzəuhu beynə edir və onun qarşısına qoyurdu, fəyəqul. İmam Zeynül Abidin əleyhissalam deyirdi ki, ya İmam Zeynül Abidin əleyhissalama deyirdi ki, kul ya mövlə, ey mənim ağam, bundan ye. Fəyəqul, İmam Zeynül Abidin əleyhissalam, bu hər gün baş verirdi 40 il ərzində. Fəyəqul, qutlə ibn-i Rasulullah sallallahu aleyhi və aleyhi cayən, qutlə ibn-i Rasulullah ətşana. İmam Zeynül Abidin Əleyhissalam deyirdi, Peyğəmbərin övladı susuz halda qətlə yetirilib, Peyğəmbərin övladı ac halda qətlə yetirilib. Fələ yəzəli yükərrər dalik və yəbki. O qədər bu sözü təkrarlayıb ağlayırdı ki, hətta yübəl ta'amuhu bidumu'i. Yeməyi həmin o göz yaşına qatılırdı. Və yümcəc şərabuhu bidumu'i və həmin o içəcəyi suya da qatılırdı göz yaşı. Fələm yəzəl kədali hətta ləhəqə billah və ölənə qədər bu halda idi. Bu İmam Zeynül Abidin əleyhissalam 4-cü imamımız. O ki, deyirlər, Əhl-i Beyt özü yas saxlayıb mı? Bəli, yas saxlayıb. 40 il ərzində. Hər gün bu halda idi İmam Zeynül Abidin əleyhissalam, İmam Sadiq əleyhissalamın dediyinə əsasən. Digər bir yerdə, yenə də həmin bu Vəsail-i Şiədə 3-cü zil 282-ci səhifədə nəql olunur. Seyyid ibn Tavus Əl-Lühuf əsərində bunu nəql edir. Və həmçinin Seyyid ibn Tavusun Lühuf əsərində nəql elədiyi və Vəsail-i Şiədə Hür Amili rəhmətullah əleyhin 3-cü il 282-ci səhifədə nəql elədi budur ki, İmam Zeynül Abidin əleyhissalamın nökərlərindən biri deyir ki, mən bir günləri gördüm ki, İmam Zeynül Abidin əleyhissalam bir çöllüyə çıxır və mən onun arxasınca getdim və gördüm o səcdəyə getdi bir daşın üzərində. Və yanda dayandım və eşitdim ki, möhkəm ağlayır və min dəfə bu zikri deyirdi. La ilahe illallah haqqan haqqı, la ilahe illallah ta'abbudan və rəqqa, la ilahe illallah imana və sidqa. Sonra başını səcdədən qaldırdı və gördüm ki, saqqalı bütünlüklə göz yaşının suyuna bürünüb. Fəqultu ya seyyidi və dedim ki, ey mənim ağam, ma anə li huznika ən yənqadı. Bu hüznübün, bu kədərbün bir sonu yoxdur mu? Və li buka ekə ən yəqil. Və ağlamaq va bir son olmayacaq, yəni azalmayacaq mı? Fəqalə ley vayhəq. İnnə Yaqub ibn İshaq ibn İbrahim kanə nəbiyyən ibn nəbi. Dedi, Yaqub ibn İshaq ibn İbrahim peyğəmbər idi və peyğəmbər övladı idi. Və kanə ləhu 12 ibnən və onun 12 dən övladı vardı. Fəqəyyəbə Allahu vahidən minhum. Allah Teala bunlardan birini ondan ayırdı. Yəni, onun gözündən ayırdı, yəni qeybə çəkdi. Yəni, uzaqlaşdırdı onunla.
Fəşabə rəsuhu minəl hüzün. Hüzündən saçlara qardı Həzrəti Yaqubun. Vəhdəvdəbə zahruhu minəl qəm vəlhəm. Qəm və kədərdən beli büküldü. Və zəhəbə basaruhu minəl buka və ağlamaqdan gözləri ağardı. Və ibnuhu həyyun fidarid dünya. Bir halda ki, oğlu sağ idi və dünyada idi. Və ənə rəəytü əbi və əxi və səbəətə əşərə min əhl-i beyti sərə məqdulin. Mənsə öz atamı, qardaşımı və əhl-i beytimdən olan 17 nəfəri qətlə yetirilmiş halda görmüşəm. Fə keyfə yənqəzi hüzni və yədhəbu bukai. Mənim hüznüm nə zür qurtara bilər, ağlamağım nə zür bitə bilər. İmam Zeynül Abidin əleyhissalam ömrünü buzurunu matəmdə keçirirdi İmam Hüseyin əleyhissalam üçün. O ki, sual verirlər, əhl-i beyt özü yas saxlayıb mı? Məgər bu yas deyil, matəm deyil. Və hətta öz işini əsaslandırır Qurani Kərimə əsasən. Qurani Kərimdən əvvəlcədən oxuduğumuz ayələri əsaslandırır İmam Zeynül Abidin əleyhissalam. Yəni, bildirmək istəyir ki, düzü bu imamdır, öz elədiyi, özü bizi üçün höccət idi, dəlil idi. Lakin bununla yanaşı bildirmək istəyir ki, axı Qurani Kərimdə bu həqiqət mövcuddur. Və elədiyi Peyğəmbərin gördüyü işlərdən biri idi. Və müsibət isə Həzrəti Yaqubun gördüyü müsibətdən qat-qat artıq idi Həzrəti İmam Zeynül Abidin əleyhissalamın. Həzrəti Yaqub gözü kör olana qədər ağlayırdısə, o zaman biz İmam Hüseyin əleyhissalam üçün nələr eləməliyik? Bundan əlavə digər bir hədisləri biz baxanda yenə də görürük. Əhl-i Beyt əleyhissalam xüsusi göstəriş verir bizə. O ki, bəziləri müəyyən hədislər getirir və deyir, Əhl-i Beyt əleyhissalam ağlamaq haqqında məsələn müəyyən qadağalar qoyur və s. Axı, həmin Əhl-i Beyt əleyhissalamı ağlamaq haqqında müəyyən sözləri varsa, dözümsüzlük haqqında müəyyən sözləri varsa, bu sözün bir xüsusisi da var. Ümumi hökmlər var, bir də xüsusi hökmlər var. Nə cür ki, Qur'an-ı Kerimdə Allah Teala müəyyən hallarda ümumi hökm deyir, ondan sonra müəyyən istisnalarını vurur. Allah Teala müəyyən yerlərdə də istisna vurur. Məsələn, Allah Teala bir yanda əgər ticarətin halal olduğunu desə, o ticarətin bir qismi olan ribanın haram olduğunu da Allah Teala bəyan edib. Və yaxud da digər hökmlər, yəni bu bir şəxsin ümumi sözünün bir dənə xüsusunun olması, bir istisnasının olmağı hamı tərəfindən qəbul edilir. Əhl-i Beyt əleyhissalam, İmam Hüseyn əleyhissalam üçün dözümsüzlüyü eləməyi hətta istisna biliblər. Məsələn, mötəbər sənədli hədisdə İmam Sadiq əleyhissalamdan nəql olunur. İmam Sadiq əleyhissalam buyurur ki, 6-cı imamımız, biz Əhl-i Beyt əleyhissalamın yoluna gedirik və bu elədiklərimizi Əhl-i Beyt, Peyğəmbər Əhl-i Beytindən öyrənirik. İmam Sadiq əleyhissalam deyir ki, innəl buka vəl cəzə məkruhun lil abd fi kulli ma cəzə ma xəlal buka aləl Hüseyn ibn Əli əleyhissalam fe innəhu fihi məcur. Bu ağlamaq və dözümsüzlüyün olan ağlamaqdan söhbət gedir ki, dözümsüzlük göstərmə müsibətdə bu məkruhdur, bəyənilmir. Hər hansı bir müsibət baş verdikdə. Yalnız Hüseyin ibn Əli istisnadır burada. İmam Hüseyin istisnadır. Çünki onun üçün həmin bu dözümsüzlüyü eləmək özü nəinki məkruhdur, məcurdur. Yəni buna görə hətta savab verilir. Bunu bizə Əhl-i Beyt əleyhissalam öyrədi. Peyğəmbərin sünnəsini bizə nəql eləyən şəxslərdir bunlar. 6-cı imamımız İmam Cəfər Sadiq əleyhissalam. Və cəzə dözümsüzlüyü nədən ibarətdir? Digər bir hədisdə baxsa, həmin bu dediyim hədis və Səul Şiədə 14-cü zil 506-cı səhifədədir. Ki, müxtəlif yerlərdə, məsələn, bunu nəqli həm İbn-i Qovləvey özünün Kamil-i Ziyarətindən nəql edib, həm də digər yerlərdə nəql olunur həmin bu hədis. Amma bu dözümsüzlük ki, İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, İmam Hüseyn üçün ediləndə hətta müstəhəbdir, hətta savabı var. Bu dözümsüzlüyü İmam Baqir əleyhissalamdan nəql olunmuş hədis bizə bəyan edir. İmam Baqir əleyhissalam deyir ki, cəzə nədir? İmam Baqir əleyhissalam deyir ki, cəzə əs-surax bil-veyl vəl-əbil vay deyib qışqırmağa deyirlər. Və lətmul-vəç və sədir sinəyə və üzə vurmaqdır cəzə. Və cəzü şəhr minən nəvas və o saçı yolmaqdır. Buna cəzə deyəcəklər. İndi İmam Sadiq əleyhissalam da buyurur ki, həmin bu cəzə dözümsüzlük İmam Hüseyn əleyhissalam üçün müstəhəbdir. Demək, sinəyə vurmaq, üzə vurmaq, başa vurmaq İmam Hüseyn əleyhissalam üçün Əhl-i Beytin bizə olan göstərişidir. Həmin bu matəmi nəzər saxlamaq onun haqqında olan göstərişləridir. Əhl-i Beyt əleyhissalam özü bu günlərdə matəm saxlayır. Məsələn, mötəbər sənədlə Rəyyan ibn Şəbib nəql eləyir Şeyx Sadıq rəhmətullah əleyh öz əmalisində 1-ci cild 129-cu səhifədə ki, Rəyyan ibn Şəbibinə öz isnadı ilə, mötəbər isnadına ki, deyir, mən İmam Rızanın yanına daxil oldum Muharramın əvvəl günündə İmam
Sadık İmam Rıza aleyhisselam İbn-i Şebbe deyir ki innel muharram huve şehrul lezi kana ehlul cahiliye yuharrimuna fihi zulüm vel qital li hurmeti. Muharram elə bir aydı ki o ayda cahiliyyət dövrünün adamları, yəni Peyğəmbərdən əvvəlki bütpərəslər belə o ayı haram ay bilirdilər və o ayın ehtiramına görə orada zülm eləməyi, müharibə törətməyi haram bilirdilər. Bu bütpərəslərin gördüyü şeydir. Fəmə ərifət hadihil ümmə hürməti şəhriha və la hürməti nəbiyyəha. Amma bu ümmət nə Peyğəmbərlərinin hürmətini tanıdılar. Çünki Peyğəmbərlərin balalarını öldürüblər və Peyğəmbərin xanımlarını, yəni ailəsində olan xanımları əsir alıb küçələrdə gəzdiriblər. Həmin bu Muharram ayında və Səfər ayında. Və nə də ki, bu aylarının hürmətini bildilər. İz qatəlu fi hada şəhr zürriyyətə. Çünki bu ayda Peyğəmbərin zürriyyəsini qətlə etdirdilər. İmam Hüseyni təkcə qətlə etdirmirlər. Müsibət təkcə İmam Hüseynlə bitməyib. Heç kim deyə bilməsin, niyə Həzrət Əli üçün bir gündə Peyğəmbər üçün bir gündə İmam Hüseyn əleyhissalam üçün məsələn, niyə bu müsibət daha artıqdır? Çünki Həzrət Əli əleyhissalamı məsələn, bir nəfər idi, onu qətlə etdirdilər. Müsibətdir. Peyğəmbəri qətlə etdirdilər. Müsibətdir. Böyük bir müsibətdir. Amma Kərbəla hadisəsi Peyğəmbər Əhl-i Beytinin soyqırımıdır. Çünki soyqırım nədir? Hər hansı bir, məsələn, bir nəfərin etnik mənsubiyyətinə görə və yaxud da dini inancına görə bir qrupun ya tamamilə ya qismən məhv edilməsidir. Burada da Əhl-i Beytin Peyğəmbərlə olan qohumçuluğuna görə və dini baxışlarına görə hər kim ki orada mövcud idi, qətlə yetirdilər. Bir qisminin qətlə yetirilməsi idi, kütləvi qətlə yetirmək idi Əhl-i Beytdən. İmam Hüseyn əleyhissalam qətlə yetirilir, İmam Hüseynin övladlarını qətlə yetirilir, İmam Hüseynin qardaşlarını qətlə yetirilir. Və Əhl-i Beytdə olan digər şəxslər ki, bunlar Peyğəmbərin qohumları idi, bunları qətlə yetirirlər. Və hər kim ki, onları müdafiə edir, onları qətlə yetirirlər. Və qadınlarını da əsir almışlar. Və deyir, burada Peyğəmbərin zürriyyəsini qətlə yetiriblər. Və səb bu nisa və Peyğəmbərin qadınlarını əsir aparıblar. Burada, baxın, İmam Rıza əleyhissalam niyə Muharram ayında biz matəm saxlayırıq, bizə izah edir. Çünki zürriyə qətlə yetirilib, yəni bir nəfər qətlə yetirilmir, zürriyə qətlə yetirilib, soyqırım baş verib. Ona görə daha mühüm bir müsibətdir. Və həmçinin digər günlərdə ona görə matəm saxlayırıq ki, digər günlərdə Peyğəmbərin qadınlarını əsir aparmışlar. وَنْتَهَبُوا ثِقْلَ Peyğəmbərin əmanətinə xəyanət elədilər. Və arxasınca deyir, اِنْ كُنْتَ بَاكِيَنْ لِشَيْنْ فَبْكَلَ الْحُسَيْنِ Əgər hər hansı bir şeyə ağlamaq istəsən, Hüseynə ağla, فَإِنَّهُ دَبِحَكَ مَا يُذْبَحُ الْكَبْشِ Çünki Hüseynin başını, bir qoçun başını kəsdikləri kimi kəsiblər. Və qutilə məəhu min əhl-i beytihi təmaniyyətə əşərə rəculən, onunla yanaşı əhl-i beytindən 18 nəfər qətlə yetirilib ki, mə ləhum fil ardı min şəbi, yer üzərində onların bənzərləri yoxdur. Yəni, bugün bir nəfərin müsibəti deyil İmam Hüseynləsə, əhl-i beyt əleyhümussalamın qətlə yetirilməsidir bu günləri. Və digər bir hədisində İmam Rıza əleyhissalam deyir ki, bizə Muharram ayının matəm saxlanılması həmin Əhl-i Beytdən gəlib. Onların göstərişidir. Həm bu hədisə əsasən və həm digər hədisdə deyir ki, Kanə Əbi əleyhissalam, atam, yəni İmam Musa Kazım əleyhissalam, 7-ci imamımız, Əhl-i Beytin nümayəndəsidir. İzə dəxələ şəhrül Muharram, Muharram ayı daxil olanda, la yura zahikən, onu gülən görən olmazdı. Və kanətil kiabə təqlibə aleyh. Və onun kədəri ona qələbə çalırdı, yəni kədərli olurdu. Hətta yəmdi minhu əşrət əyyəm, ta 10 gün keçənə qədər. Yəni, ilk 10 günlükdə belə, o ki, 10-cu gündə İmam Hüseyn qətlə etdirib, amma niyə 10 günü də biz matəm saxlayırıq? Çünki Əhl-i Beyt buna bizə göstəriş verib. İmam Musa Kazım əleyhissalamın elədiyidir, 7-ci imamımızın elədiyidir. Biz Əhl-i Beyt tərəfdarıyıq. Onların yolu ilə gedirik. Onlar nə edibsə, onu icra eləməyə çalışırıq. Hər kim ki, Əhl-i Beyti qəbul edir, onun yolu ilə gedmək istəmir, başqa bir yol gedir, o özü bilər. Amma dediyimiz kimi, heç olmasa Peyğəmbərin sünnəsi ilə getsinlər, Peyğəmbərin İmam Hüseynə yad eləməsi və ona ağlaması və onun qətlə yetirildiyi torpağı öpməsini özlərinə bir sünnə bilsinlər, ona əməl eləsinlər. Amma deyir, elə ki, 10 gün olardı və idha kana yawmul aşir, 10-cu gün olanda kana zalikəl yawm yawmu musibəti. İmam Musa Kazımın müsibət günü idi. Və huznihi və bukai, hüzün və ağlamaq günü idi. Və yəqul və deyədi, huvə liyomu illəzi qutlə fihil Hüseyn əleyhissalam. Bu, həmin gündür ki, Hüseyn bu gündə qətlə yetirilib. Bu, Əhl-i Beyt əleyhissalamın müəyyən misallardır, müəyyən nümunələr. Başqa nümunələrimiz də bu, başqa dəlillərimiz də bu, İmam Sadiq əleyhissalam dəfələrində İmam Hüseyn üçün matəm mərasimi qurur və digər imamlarımız da həmçinin. Demək, İmam Hüseyn əleyhissalama ağlamaq və onun bir növdə müsibətini yad eləmək və Muharram ayını müsibət ayı bilmək.
Çünki həmin ayda dediyimiz kimi bir Aşura günündə İmam Hüseyn qətlə yetirilibsə, onun yanaşı Əhl-i Beyti qətlə yetirilibsə, bu bir gündürsə, bu bir günü daha əzəmətli eləyən budur ki, bu gün Əhl-i Beytin soyqırım günüdür və bütün tarixlərə baxın, bütün millətlərin tarixində o millətdə nə qədər adamlar qətlə yetirilib, amma xüsusi bir gündə ki, o gündə soyqırım bir növ deyə həyata keçirilib, həmin o günü daha əzəmətli bilirlər. Çünki o gündə istəyiblər axı bunları bütünlüyünə aradan aparsınlar. Bu günlərdə Əhl-i Beyti bütünlüyünə aradan aparmaq istəyirdilər. Ona görə daha da müsibətli bir gün idi Əhl-i Beyt üçün. Ona görə həmin o gün Həzrət Əlinin qətlə yetirildiyi, hətta Peyğəmbərin vəfat elədi və şəhid olduğu gündən daha əzəmətli tutulub Əhl-i Beyt yanında. Və Peyğəmbərin öz yanında, Həzrət Əlinin öz yanında. Çünki o gündə bir nəfər qətlə yetirilməyib ki, deyəsən ki, İmam Hüseynlə Peyğəmbər və Həzrət Əli Əleyhissəlam İmam Hüseynlə üstündür deyə onun qətlə yetirildiyi gün daha əzəmətli olmalı idi. Yox, bu gündə Əhl-i Beytin soyqırımı həyata keçirilib. Yəni, həmin gündə Həzrət Əli də olsaydı, Xanım Fatimə Zəhra da olsaydı, Peyğəmbər də olsaydı, onu da qətlə yetirəcəkdilər bu şəxslər. Çünki qətləri Peyğəmbər Əhl-i Beytinə son qoymaq idi. Onları qətlə yetirmək idi. Demək, həmin bu günləri o günü biz İmam Hüseyn üçün matəm saxlayırsa, ondan sonraki günləri də nəzər hədislərdə bizə göstərildi. İmam Rıza əleyhissalam da bizə izah eləyir. Peyğəmbər qadınlarının və Əhl-i Beyt üçün daha ağırlı olan bir günlərdir. Peyğəmbər Əhl-i Beytinin xanımlarını, Peyğəmbərin əziz qız nəvələrini yad kişilərin arasında gəzdirirdilər. Özünə Peyğəmbərin ümməti deyən şəxslər. Peyğəmbərin yolunu getdiyini iddia edən şəxslər öz peyğəmbərlərinin qızlarını, namusunu yad kişilərin arasında gəzdirdilər və biz də həmin o günləri, Muharram ayının digər günlərini, Səfər ayının günlərini buna görə matəm saxlayırıq. Və burada bəzən sual verirlər ki, yaxşı, görəsən Əhl-i Beyt əleyhissalam özləri peyğəmbər üçün yad saxlayıblar. Ya, məsələn, Həzrət Əli üçün yaz saxlaya bilər, Xanım Fatimə Zəhra üçün yaz saxlaya bilər və hətta bəzən o qədər məlumatsız və o qədər, bir növ deyək ki, Əhl-i Beyt əleyhissalamdan uzaq şəxslərdir ki, elə bilirlər ki, doğrudan da, yəni, bir növ deyək ki, mənbələrdə, tarixi mənbələrdə Əhl-i Beyt əleyhissalama Peyğəmbər üçün, Həzrət Əli üçün və Xanım Fatimə Zəhra üçün yaz saxladığına heç bir dəlil yoxdur deyə bunu cəsarətlə deyirlər və deyirlər ki, mən sizə bir növ deyək ki, bu sualı verir, özünüz cavab verin, görəcəksiniz, yox, yaz saxlamayıblar, ona görə də demək bu məsələ xurafatdır və dində yoxdur. İlk olaraq gərək insan Əhl-i Beytdən danışaq, onların həyatına, onların həyat tərzinə müraciət eləsin, sonradan bu iradə ortaya atsın. Peyğəmbərin özü haqqında, Peyğəmbərin müsibəti haqqında, məsələn, Şeyh Küleyni Rəhmətullahi Aleyh Əl-Kafi əsərində nəql eləyir ki, neçə dənə hədis ki, məsələn, İmam Sadiq Əleyhissalam deyir, 6-cı imam, deyir, mən usibə müsibətin, kimin başına bir müsibət gəlsə, fəliyəd qurma sabahu bin nəbi, Peyğəmbərin vəfat eləməsi ilə başına gələn müsibəti yad eləsin. Yəni, Peyğəmbərin müsibəti daha əzəmətli bir müsibət idi və hər bir şəxs bu müsibəti daim yadda saxlamalı idi. İmam Sadiq əleyhissalam özü bu müsibəti yadda saxlayır, matəm bilir həmin o günləri və deyir ki, hər bir şəxs də gəlib, hər hansı bir müsibəti baş versə, ona müsibət baş versə, gəlib həmin o günü yada salsın. Fə innəhum min əzəmil məsabib. Çünki ən əzəmətli müsibətlərdən biridir Peyğəmbərin müsibəti. Və ya digər bir yerdə İmam Baqir, bunu İmam Sadiq deyirdi, 6-cı imamımız, 5-ci imamımız İmam Baqir əleyhissalam deyir ki, in əsabta bi musibətin fi nəfsik, əv fi malik, əv fi vuldik, əgər öz canında, malında və yaxud da övladında bir müsibət baş versə, fədkur müsabəqə bi Rasulullah. O zaman Peyğəmbərin dünyasını dəyişməyi ilə sənə üz vermiş müsibəti yadva sal. Fə innəl xəlaiq ləm yusabun mithlihi qat. Çünki məxluqatlar Peyğəmbərin müsibəti kimi başqa bir müsibətlə üzləşməyiblər. Yəni, həmin o müsibəti özləri də yad edib və insanlara da deyirdi, o günü müsibət günü bilin, matəm günü bilin. Peyğəmbərin müsibət saxlayıb, Peyğəmbərin matəmini saxlayıblər. Həm İmam Baqir əleyhissalam, İmam Sadiq əleyhissalam. Və yaxud digər bir hədisdə deyir ki, bu Kafir Şərifdə 3-cü cilddə 220-ci səhifədə nəql olunan hədislərdir. Deyir ki, elə ki, Həzrət Əli əleyhissalama şəhid oldu, yəni ona qılın zərbəsi vuruldu. İmam Həsən əleyhissalam, İmam Hüseyn əleyhissalam Mədinədə idi. İmam Həsən xəbər göndərdi ona. Elə ki, xəbər gəldi ona çatdı, dedi, ya ləhamin musibətün, ma əzamuha. Bu nə əzəmətli bir müsibətdir ki, bunun kimi bir əzəmətli müsibət yoxdur. Mə'ənnə Rasuləllah
Qal. Bununla yanaşı ki Peygamber buyurardı, mən usibə minkum bi musibə fəliyudkur bi musabihi bi, kimin başına bir musibət gəlsə, o zaman mənimlə onun başına gələn, mənim ölməyimlə onun başına gələn musibəti yad eləsin. Fəinnəhu lən yusabu musibətə a'zam minha. Çünki bundan əzəmətli bir musibət onun başına gəlməyəcək. Və sədəqə, Peygamber doğru deyir. İmam Hüseyn əleyhissalam atasının bir növ deyir ki, qılınc zərbəsi aldığını eşidir, amma müsibət olaraq nəyə yad edir? Peyğəmbərin müsibətini, Peyğəmbərə matəm saxlayır, Peyğəmbəri yad edir. Demək, İmam Hüseyn əleyhissalam Peyğəmbəri bu müsibətini daim yad edirdi. Əhl-i Beytin digər üzvlərindən, məsələn, xanım Fatimə-i Zəhra ki, Peyğəmbərin qızı idi. Xanım Fatimə-i Zəhra Peyğəmbərin vəfatından sonra ta özü vəfat eləyənə qədər Peyğəmbərə yad saxladı. Məsələn, hədislərin birini nəql edirik. O hədis Şeyx Səduq əmalidə nəql edib 1-ci cild 14-cü səhifədə və həmsinin Əyyaşı öz təfsirində 2-ci cild 188-ci səhifədə nəql edib. İmam Sadiq əleyhissalam deyir ki, Əl-Bukkaun xəmsə, ən çox ağlayanlar 5 nəfərdir. Və bunları sayıb və bunlardan da biri Fatimə, xanım Fatimə-i Zəhradır. Və xanım Fatimə-i Zəhra salamullahı əleyha haqqında gəlib danışarkən, deyir ki, və əmmə Fatimə fəbəkət alə Rasulillah sallallahu aleyhi və aleyhi hətta təəzzə biha əhlül Mədinə. O qədər ağladı ki, Fatimə Zəhra Peyğəmbər üçün Mədinə əhli artıq əziyyət çəkliklərini deyirdilər. Fəqalu ləha və Fatiməyə dedilər ki, qəd azəytinə, sən bizə əziyyət verirsən bir kithrəti bu kaikə, çox ağlamaq onunla. Fəkanət təxruc iləl məqabir. Buna görə də xanım Fatimə-i Zəhra qəbirsanlığa gedirdi, məqabiri şühada, hətta şəhidlərin qəbrinə girdi. Fətəbki hətta təqli hacətə və istədiyi qədər orada ağlayırdı, sonra qayıdırdı. Xanım Fatimə-i Zəhra Peyğəmbərin müsibətinin yasını saxlayırdı ta özü ölənə qədər. Və ya xanım Fatimə-i Zəhra üçün, ki məsələn iddia eləyənlər deyir ki, xanım Fatimə-i Zəhra da vəfat edib, onun üçün matəm saxlayıblar və hətta deyilir ki, xeyr saxlayıblar, əlbəttə saxlayıblar. Məsələn, Həzrət Əli əleyhissalam Nəhcül Bəlağədə nəql olunur həmin bu xutbə. Şeyx Küleyni Əl-Kafidə də nəql edilir 1-ci 458-ci səhifədə, Şeyx Tusi Əmalisində 1-ci 109-cu səhifədə nəql edilir. Elə ki, xanım Fatimə-i Zəhranın cəsədini qəbrə qoyur Həzrət Əli əleyhissalam müxtəlif sözlər deyir və həmin o sözlərdən biri budur ki İnna lillahi və inna ileyhi raciun. Fələqəd sturciətil vadi'a və uxudətir rəhinə. Bu əmanət artıq məndən alındı. Amma hüzni, yaxşı bu müsibətə görə mənim hüznüm fəsərməd, əbədidir. Və amma leyli fəmusəhhəd ilə ən yəxtərallahu lidari kəlləti əntə biha muqeym. Və mənim hüznüm əbədidir. Və gecələrim səhərə açılacaq, yəni gecələrə də dəhtməyəcəm. Nə vaxta qədər? Ta ki, Allah mənim üçün Peyğəmbərə xitab edir Həzrət Əli eləsən. Ta Allah mənim üçün sənin olduğun yeri seçənə qədər. Peyğəmbərə müraciət edir. Nəhcül Bəlağədə də həmin bu xütbə var. Kafidə də nəql olunur və Şeyx Tusi Əmalisində nəql edir ki, Peyğəmbərə müraciət edibdir ki, ya Rəsulallah, bu qızı bunun müsibətinə görə mən ta sən olduğun yerə gələnə qədər, yəni ölənə qədər hüznüm, yəni yas saxlamağım, matəmim əbədidir, gecələrim isə səhərə açacağım. Yəni gecələr oyaq qalacağım. Və Həzrət Əli əleyhissalamın sözüdür. Demək, Həzrət Əli əleyhissalam da bu matəmi saxlayıb, Həzrət Əli əleyhissalam o ki vədə verir Peyğəmbərə, onu da yerinə yetirəcəkdir. Həzrət Əli əleyhissalam bunu eləyib ya eləməyib? Eləyib. Demək, xanım Fatimə-i Zəhraya matəm saxlayıb və bunun kimi digər bizim bir növ deyək ki, nə qədər hədislərimiz var. Ona görə də hər şəxs ki, iddiası bundan ibarətdir ki, yo, Əhl-i Beyt əleyhissalamın üzvləri şəhid olarkən, dünyasını dəyişərkən, Əhl-i Beytin digər üzvləri onlara matəm saxlamayıb. Bu şəxslər heç olmasa Əhl-i Beyt haqqında bir balaca məlumat əldə eləsinlər. Və buna görə də bütün bunlardan təbii ki, biz çox cüz'i bir hissəsini dedik. Bundan əlavə çoxlu dəlillərimiz var. Həm Əhl-i Beyt tərəfindən, həm Peyğəmbər tərəfindən İmam Hüseynə ağlanılması və ona matəm saxlanılması və matəm saxlamaq barədə olan göstərişlər və həmçinin Əhl-i Beytin digər üzvləri üçün Əhl-i Beytin digər üzvlərinin matəm saxlaması haqqında bizim çoxlu dəlillərimiz mövcuddur. Buna görə də biz deyirik, biz həqiqətən Quranın yolu ilə gedirik və Quranın göstərişlərinə əsasən İmam Hüseyn əleyhissalama və onun yanında, onun Əhl-i Beytindən olan və öz dostlarından olan şəhidlərin qətli yetirilməsinə və bir növ Əhl-i Beyt əleyhissalamın soyqırımının həyata keçirildiyi günü yad eləyirik Aşura günündə
Və ondan sonraki günlərdə Peyğəmbər qızlarının, yəni Peyğəmbər Əhl-i Beytin olan xanımların, Peyğəmbərin və Əhl-i Beytin namusu sayılan xanımların əsir götürülüb. Yad kişilərin arasında, yad minlərlə kişilərin arasında müxtəlif şəhərlərdə gəzdirilməsini və Peyğəmbər Əhl-i Beytinin şəhidlərinin başlarını kəsilib nizələrə vurulub şəhər və şəhər gəzdirilməsinin müsibətini yad edirik Muharrəm və Səfər ayında. Təhsim Hüseyn Əleyhisselamın qətlə etilməsi ilə iş bitməyib. Muharrəm ayının əvvəlindən Peyğəmbər Əhl-i Beyti əsir halına alınır, mühasirəyə alınır Kərbəla çölündə. Ondan sonra qətlə etilib, ondan sonra bu müsibət yenə də davam edir. Ta Muharrəm və Səfər ayının axırlarına qədər. Ona görə də Əhl-i Beyt bizə göstəriş verib ki, Muharrəm və Səfər ayını matəm saxlayaq. Və bu günlərdə matəm saxlamaq haqqında bizim böyüklərimiz buna görə daim deyiblər ki, bu şəriətə bir ehtiramdır. Nəcür ki, söhbətimizin əvvəlində dahi şairimiz Məhəmməd Füzulidən öz Hədiqətü Şühədasında ki, hər iki cür gəlir mənbələrdə adır. Ki, bu barədə deyirdi, mahi mühərrəm oldu, müsərrət həram edir. Matəm bugündə şəriətə bir ehtiram edir. Ki, bu günü matəm eləmək şəriətə ehtiram bilmişik daim biz. Çünki bu günlər Peyğəmbər Əhl-i Beytinin və Peyğəmbərin özünü müsibətli günləridir və biz də gərək həm Quranın hökmünə əsasən, Peyğəmbərin sünnəsinə əsasən və Əhl-i Beytin yoluna əsasən bu günləri matəm bilək və bu günlərin ehtiramını saxlayaq. Və sallallahu ala seyyidina Muhammed və alihi t-tahirin.